Yəni ekran qarşısında mən olmadığıma şübhə etdiyinizə əminəm. Sas dəyişib, ev dəyişib, hər yer dəyişib də. Yəni bu necə olur da yəni. Bu qaşımın ortasına işləndə getmir bu zibil. Nəysə, o həmin zibil evdən köçdük. Əslində zibil ev zibildə əslində. Ev bayağı yaxşı idi. Prosta qonşular falan çox problem çıxardılar. Video eləyəndə falan aşağıda təpişirdilər. Mən səs falan gəldi yuxarı. Buna görə də başqa bir ev köçmək məcburiyyətində qaldıq. Və belə bundan sonra bu evdə davam edəcəyik. Prosta açı belə olmayacaq. Açını daha çox ayarlayacağam. Prosta hələ də tam tamamlamış deyiləm. Çünki gördüyünüz kimi arxada şəkil yoxdur. Nə bilim loqom falan yoxdur, işləm yoxdur da. Daha da dəyişdirəcəm, daha dizayn edəcəm arxada. Heç narahat olmayın. Nəsə bu günlük bir evdən yola verək. Nəysə uşaqlar, bu gün yenə TikTok keşfetimizə baxacağıq. Görələ uzun müddətdən sonra TikTok keşfetimizdə nələr baş verir. Bir 15 günlük aradan sonra deyəsən TikTok keşfetimə ilk səfər baxıram. Görələ necə şeylər baş verir. Nələr olur? Bu arada 200 milyonlu bizə dəstək olmaq üçün kanala abunə olmağı unutmayın. Getdik. Bu nəymiş? Dərs oxumaq. Abi mahnı çox məşqə getmə. Bir dəqiqə o qızla bu qız eynidir. Bu qız sarıdaq başlı saçı, qaradır. Məncə eyni qız deyildir bu arada. Ya da nə bilim fərqli vaxtlarda mı çəkiblər? Bu nədir lan? Azərbaycandır bura. Mikrofon öz oxuyur amma biraz oxarım deyə onun arxasını əllir. Vallahi bilmirəm. Videodan yəni heç nə başa düşmədim. Yəni konsertdir, nədir bu? Sən Allah niyə oturub yerdə orası da var da yəni. Tanımıram şimdi burada. Adını zanı da bilmirəm. Niyə çağırmısan? Niyə çağırmışam? Gəldim deyim ki, bundan sonra mahnını mən oynayacağam. Oynaya bilməyəcəyik. Dedim mən oynayacağam. Get mənə baxın. İndi baxarım. Görə hansımız yaxşıdır. Sən yoxsa mən. İndi bax. Ver bir də orada mahnını. Bu videoda niyə bu qədər zibil kimi də belə pis çıxmasın? Yəni nə başa düşdüm ya burada. Heç də mənas məntiqsiz yəni videolarda la bu şirindir deyəsən bu. Mən televizorda oynayırsınız vallahi dedim. TikTok sizlik deyil. Axşamaz xəbər verir ki, sənətçi birgə fotolarını yayımlayıb. O, paylaşımına qısaca ürəyimin döyüntüsü deyə şərh yazıb. Nağarım, neyim ala? Bu məlumatı mən neyim? El şəkillər qoyub arxasında AI ilə səsləndirilmiş kişi səs qoyublar ki, nağarım ala bu məlumat mənim arama lazımdır. Bu nədir? Niyə yazı mahnı videolar çıxır? Nədir bu? Kimdir ala bu? Çaz kimdir bu? Tanımıram məsələ. 12 min like alıb, mənim videolarım heç bu qədər like almır ala. Gərliyi qutarıb əsgərliyi qutarıb gələndən sonra atamın mənə göstərişləri. Bu nədir ala? Emanat? Bu nədir ha? Bir dəqiqə, indi mən bir şey başa düşmədim. İndi sən götürüb əsgərliyə gelibsən, sonra borcu üstdən yığılıb, yoxsa atan götürüb səni kitləməyə mi çalışır? Da manhã, chegamos sobre o órgão. Bueno. Bu nədir? R&B. Risk torumuz verəcəm, fikirləşib özünü sıxırdı, ondan sonra o yavaş-yavaş torumuz verdi. Bəli, maşın olmasa belə şeylər başa düşürəm. Can, qaqa səni niyə gecə zibilləşdirir? Sən ailən satın yoxdur, Ağabey mən arayacağım, sen kimsən söz deyirsən miyə? Sən kimsən? Mən kiməm deyir, Allah, eşitmirəm ki, mən kiməm deyir, deyəm bir dəqiqə. Sən miyə? Sən kimsən? Görə sən aşkımla gəldim ya. Sənə deməmişəm balaca sivilləri iş eləmək. Getdik böyük qabaqda demişəm böyük. TikTok keşfetib zibil kimdir? Qatılırsınızsa bu videoya like atın. Həqiqətən zibil kimi. Bu video nə idi də? Yəni nə mənası var bu video? Halığa tab etməgə yoxdur, alım həlbət. Gərgin Abi bizləşdirsən ki, hər dəfə sən gələndə deyir ki, kef eləyirəm, zordur, bura zordur, orada da yaxşıdır falan kimi reaksiyalar verir bizə. Əsgərlik belə deyil, qardaşım bu nədir la? Rəşid orada qıy verəcəm şəkillik, bizdən daha yaxşı yaşayır. Azərbaycanımıza adı bahar olan, özü bahar olan Lətif xanım xoş gəlib səfa gətirib. Barxanın bir Adı bahar olan, özü bahar olan Lətif xanım. almışıq ürəklər. Barxanın qoyunu istəyir. Adının Lətif olmasından mı təəccüblənək, yoxsa adının bahar deyib Lətif çıxmasından mı təəccüblənək? Mən ümumiyyətlə bu videomu bağlayayım. Bu trendə mən də qoşuldum. Bir gecə. Ay mama. Mama. Vaqa şimdi, nə məna verir, vaqa şimdi. Bu nədir la? Nə? Ay, Doja Cat President of Kölgənin videosuna yorum yazıb. Thank you Beyoncé. Nağar, bu məlumatı nağar bana. Mən neyim bu məlumatı? Saç partılar. 11 bin like atıb valla. Kaldır. Ömer, he abi. Başa git, tamam. Ucunu tut, dön. Tamam. Tamam mı? Ağıl yaşda deyil, başda deyəndə yəqin ki bunu nəzərdə tutulmuşdu. Aha, Hindistanlıların nə desən gözləyərəm də yəni. O özümün çorabım yoxdur. Ayaqqabı. Onun ayaqqabısı da çal necə istəyəmədi. Nə tema maşındır ya la? Buna baxın, arxada bir dənə adam oturmaq üçün yeri var. Ondan sonra 2-3 dənə kreslo qoyarız, çox adam otararlar da la. Kreditlə banka telqisi. Mama aşağı atsa. Bu nədir gətirmisən? Mən bunu sifariş eləmişdim.
ağlayırsan? Ne kurban ne olur niye ağlıyorsan? Üstüme. Hadi herif uşağın üstüne niye kışkırsan? Herif sen doğmuşsan sen büyütmüşsən. Siz kimsiniz? Neyse yani kimam anası ya. Ama kurban ağlama qələt eləyir o. Başa düşmürəm ya, oğlumun neçə yaşı var ki, sən hələ də onun yanında falan. El kim diyor benim? Ben onu bura göndermemişim. 105 manatı göre ağladarsın. Sen kınamıram. Kınamıram. Ana olarsan onda da başa düşersen. Yakşı bana. Masadan yere Ana. bak. Onu da götürmüyor yolda içersin. Bu yaşaşdı. Arkası yaxşı düzəldə bilərdiniz. Tam da alınmayıb başa düşsən. Yəni fikir əslində qəşəngdir, fikir yaxşıdır. Prosta məsələn arxasını tuzdura bilmirsiniz. Arkadaşlar boşsa oturabilir miyim ben de? Tabii oturabilirsin. Teşekkür ederim. Nə edəcək? Sən Allahla qalacaq. Nə mahnısı sizə? Çilekli lollipop, limonlu lollipop. Hə, lavşik taxıb, o da elə bilirlər ki, şeydən çöldən. Evet, bizim üçün video. Salam Ayza. Ay qaqa, salam niye almırsan ki? Allah dilxoram səndən. Niye yine ne oldu? Ay qaqaş, bayaqdan 15-dən 20 nəqzə yaxınlaşmışam. Bura heç bilməyən tanış olma deyil evlisən. Abla hardan biləm evliyəm? Barmağımda üzüyü yox. O da yox. Sağ ol da. Bura başımda kamera yox. Nə TikTokda, nə Instagramda yazmamışam ki, mən evliyəm. Be hardan bilirlər? Allah bu hardan bilirlər? Alnıma da yazın ki, mən evliyəm. Bu hardan bilirlər mən evliyəm, bra? Qaqa, bəlkə alnıva yazılıb sən. Allah mən sənin alnında yazı var, mən mırtdaşırsan mənə. Gəl məndə bir işıq var, ondan baxımsan. Ay qaqa, sənin alnında yazılıb. O necə eləyiblər? Qəzələrsən. Alnında yazılıb. O necə eləyiblər la? Teomalı sən. O necə eləyiblər? Çox maraqlıdır. Anamın zəhləsi gələn 8 şey. 8 şey. Aha. Mən çölə çıxanda, mən evdə oturanda, bütün günü yemək yeyəndə, heç yemək istəməyəndə, mən çox yatanda, mən az yatanda, mən ona cavab qaytaranda, mən onunla danışmayanda. Söhbət bir sənədən gedir. Əslində baxın, tam qəşəng videodur, humoristik bir videodur. Prosta ortasında bir şey eləməmizi istəyirlər də deyəsən. Bəlkə eləsək də nəsə problem taparlar, bilmirəm amma. Bir qadının ən gözəl makyajı yanındakı qarınlı sevgilisi. Qadınlar kim qoru qaqa? Mən istəmirəm. Mən lazım desən Allah istəmirəm qarını tanımaq. Azərbaycan imiş bura. Arkadaş qırmızı avtobusda tanımışıq. Bura Azərbaycan imiş. O zamanlarda mental sağlam. Abi bu mahnı. Mahnı bu arada normalde fərqlidir bu arada. Düzəldiblər deyəsən səhv vermirəmsə bu mahnını. Targov outfit check. Targova. Targovda gotik kızlar olduğumu bilmirdim. Biz sənin daha çox gedərdim. Təbii zarafat edirəm. İncə dedik ki, sən də yamaqsan, nə sən. Allah qvezmə deyil də yəni. Abi bu kızı tanıyıram. Bu kızın bir dəfə çalın yerinə girmişdim. Deyəsən o cürə çıxıb videosu qabağıma. What is your favorite thing in the world? İsmimde çok kızlar dolaşmaya başladı. Bu ne videodan ha? Ay bu ne videodan ha? Var la kızların içinde hiç birbirine attığı video, olan birbirine attığı video. Ay zibiliye ne? Aa bu videonun orijinal diyesen, bu video orijinaldı. Bu ne değil? Aa yine bensin lan bu ne değil mi lan? Of milli olmak istiyorum keşke benim millet. Eskiden videoma çıxdığı müddətcə artıq mən bu videomu burada sonlandırmaq istəyirəm. Nəticə olaraq bu video qədim deyirəm sevdiyiniz bir video olmuşdur. Belə videoların gəlməsini istəməyin məncə. Ancaq yenə də like atın, mən başa düşəcəm. Hər nəysə, gələcəkdə görüşmək üzrə. Sağ olun.